Salam əziz uşaqlar, xoş gördük hamınızı. Biz bugün sizinlə qeyri-verbal şəkildə ifadə olunmuş informasiya haqqında danışacağıq. Ümumiyyətlə, informasiya nədir? Bu haqda bizim hər birimizin məlumatı vardır. İnformasiya hər hansı bir hadisə, proses, məkan və s. haqqında strukturlaşdırılmış, formalaşdırılmış şəkildə verilənlərdir. Biz informasiyanı iki şəkildə qəbul edirik, şifahi və yazılı və iki şəkildə də ötürürük, yenə də şifahi və yazılı. Sadəcə bizim ötürmə formalarımız müxtəlif cür olur. Verbal şəkildə, yəni sözlü və qeyri-verbal şəkildə. Ümumiyyətlə, yazda qeyri-verbal informasiyanın ötürülməsindən danışanda nə nəzərdə tutulur? İnformasiyanın diaqramda verilməsi, ümumiyyətlə, hər hansı bir mətndə sözün altından xətt çəkilməsi və yaxud dırnaqda verilməsi, reklamlarda müxtəlif şəkillərdən istifadə olunması, məsələn, yazılarda, müxtəlif çatlarda biz müxtəlif emosiyalardan istifadə edirik və s. insanın hətta bədən dili, mimikası, jesti də qeyri-verbal informasiyaya aiddir. Qeyri-verbal informasiya adətən verbal şəkildə verilən informasiyanı dəstəkləyir və müəyyən bir informasiyanı o da özündə ifadə edir. Məsələn, siz indi ekranlarınızda tez-tez rast gəldiyiniz işarələri görürsünüz. Görürsünüz kimi müxtəlif əl işarələri ilə biz informasiyanın ötürülməsi ilə tanış oluruq. Məsələn, baş barmağın yuxarı qaldırılması bu hər şeyin əla olmasını göstərilir. Sonra V hərfi Victoria qələbə mənasını verir və yaxud da ki, biz emosiyaları ifadə edən müxtəlif simaları görürsünüz ki, həmin o simalarda heç bir söz yazılmadan bizə nə demək istədiyini biz çox asanlıqla anlayırıq. Qeyri-verbal informasiyadan danışanda həmçinin biz yol nişanlarından və yaxud müxtəlif şəkildə bizə ifadə edilən nişanlardan da danışmalıyıq. Siz indi şəkildə müxtəlif informasiyaları ifadə edən işarələri görürsünüz. Məsələn, birinci sırada müxtəlif heyvan şəkilləri verilmişdir ki, bu o informasiyanı bizə ötürür ki, bu ətrafda siz bu heyvanlara rast gələ bilərsiniz. Və yaxud, məsələn, telefon işarəsinin üstündən xəttin çəkilməsi, burada telefondan istifadə etmək olmaz deməkdir. İtin üzərindən xəttin çəkilməsi o deməkdir ki, biz burada itlə gəzə bilmərik və s. Həmçinin də yol işarələri, yol nişanələri də müxtəlif informasiyaları ötürür ki, bu halda informasiyanın ötürülməsi zaman heç bir sözdən istifadə edilmir, lakin biz bizə deyiləni çox asanlıqla anlayırıq. Dərsliklərimizdə biz tez-tez məlumat vərəqləri ilə tanış oluruq. Məlumat vərəqində gördüyünüz kimi həm sözlü, yəni verbal şəkildə, həm də qeyri-verbal şəkildə müxtəlif informasiyalar verilmişdir. Məsələn, Avstraliyanın harada yerləşməsi xəritədə göstərilmişdir ki, bu qeyri-verbal şəkildə ötürülmüş informasiya aiddir. Və yaxud insanların meşə yanğınlarından heyvanlara necə xilas etməsi bu şəkildə verilmişdir. Ki, bu da verbal informasiyanı dəstəkləyən qeyri-verbal informasiyadır. Və yaxud aşağıda siz görürsünüz ki, heyvanın çəkisini, ölçüsünü göstərən işarələr verilmişdir. Məsələn, çəkini göstərən tərəzi işarəsi, onların sürü ilə yaşadığını göstərən, məsələn, iki heyvanın yanaşı verilməsi işarəsi, bütün bunlar hamısı qeyri-verbal informasiyaya aiddir. Əziz uşaqlar, bugünlük bu qədər. Verilən informasiyanın hər birini düzgün anlamaq lazımdır. Gəlin bu məsələlərə diqqət yetirək.